Münendəlik təhlükəsizliyi konfransı çərçivəsində boru arzuları gələcəyə uyğun enerji təhlükəsizliyi mövzusunda dəyirmi masa keçirilib. Azərbaycan prezidenti İlham Əliyev tədbirdə iştirak edib. Ölkəmizin Avropanın enerji təhlükəsizliyinə verdiyi təhdiddən danışan dövlət başçısı bildirib ki, ötən il Azərbaycanın qaz təchizatının artırılması qısa müddətli perspektivdə Avropanın enerji təhlükəsizliyinə verilən təhdid idi. Orta və uzunmüddətli perspektivdəki hədəf isə Azərbaycan tərəfindən irəli sürülən Cənub Qaz dəhlizinin genişləndirilməsidir. Prezident İlham Əliyev qeyd edib ki, 2027-ci ilədək Tapla qaz naqlinin indiki 11 milyard kubmetrdən 20 milyard kubmetrə, Tanapla isə 16 milyard kubmetrdən 31 milyard kubmetrə çatdırılması nəzərdə tutulur. Ötən il Bakıda Avropa Komissiyasının prezidenti Ursula von der Leyen iştiraki ilə Azərbaycan-Avropa ittifaqı arasında enerji sahəsində strateji tərəfdaşlıqlara dair anlaşma memorandumunun imzalandığını xatırladan dövlət başçısı vurğulayıb ki, Enerji sayəsində Azərbaycan-Avropa İttifaqı əməkdaşlığı bu sənədə uyğun olaraq bundan sonra da genişlənəcək. Azərbaycanla Avropa İttifaqı arasında əməkdaşlıqda bərpərlənən enerjinin xüsusi rolunun olduğunu deyən prezident İlham Əliyev Ölkəmizin son dövrlər bu sahədə bir sıra vacib addımlar atdığına diqqətə çatdırıb. Dövlət başçısı qeyd edib ki, Azərbaycanda bu istiqamətdə artıq bir sıra layihələr həyata keçirilir. Həmçinin 25 gigavatadək enerji istehsalı ilə bağlı müxtəlif sənədlər imzalanıb. Bu içə Azərbaycanın istehsal etdiyi yaşıl enerjinin daxili istehlakla yanaşı Avropaya ixrac edilməsinə də imkan verəcək ki, bu da orta və uzunmüddətli perspektivdə Avropanın enerji təhlükəsizliyinə töhfə olacaq. Prezident İlham Əliyev vurğulayıb ki, Azərbaycan bundan sonra da Avropanın enerji təhlükə üstündə vacib rol oynamğa davam edəcək. Tədbirdə digər çıxış edənlər Azərbaycanın ötən dövrdə xüsusilə keçənlər Avropanın enerji təhlükəsizliyinə verdiyi tövəni xüsusi vurğulayıblar. Azərbaycanla bu sahədə əməkdaşlığa yüksək qiymətləndiriblər və onun davamlı olacağına əminliklərini bildiriblər.